29 yıl tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi, Bakı şəhərinin Xətai, Nizami, Nərmanov rayonları ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Əldə olunan məlumatlar əsasən 29 yıl tarixində dispers toz hissəciklərinin orta istiqal qatlığı santen norma daxilində olmuşdur. Qaz qarışıqlarından azot 4 oksidin orta istiqal qatlığı 1,3, dəm qazı isə 1,2 dəfə santen normadan yüksək qeydə alınmışdır. 30 yıl səhər saatları üçün avtomatik stansiyalardan əldə olunmuş məlumatlar əsasən Bakı şəhərində dispers toz hissəciklərinin konsentrasiyası santen norma daxilində olmuşdur. Qaz qarışıqlarından azot 4 oksidi 2,3, dəm qazı isə 1,3 dəfə santen normadan yüksək qeydə alınmışdır. Təyin olunan digər hava keyfiyyət göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitlə əlaqədar gün ərzində havada zəif şəkillənmə müşahidə olunacağı ehtimal olunur.